Mən səndən xahiş edirəm, bir ata kimi, bir qardaş kimi, sizdən xahiş edirəm, 60 yaşından 18 yaşına qədər əmr verin, hamı qoşulur səfərbərliyə. Səfərbərliyə. Mənim 60 yaşım var, mən qoşulurum o səfərbərliyə. Gedərəm, ya ölərəm, niyə cavanlar ölsün, qoy mən ölüm də. Arı yaşlını aparım. Mən sizdən xahiş edirəm, bir adamlı kimi, bir adamlı kimi, bir vətənimi əlimdən almış quldurlara qarşı mən hər dəqiqə hazıram, ölümümə də balalarımın da ölümünə. Xahiş edirəm, belə bir əmr verin. Düzgün təklifdir, biz də bu barədə düşünürük, düzgün təklifdir. Hamının... Sənə qurban olun, bəlkə o valideynlər satqındır, bəlkə alçaq, kimsə də kimdir. Mən istəyirəm ki, öləm vətən yolunda, evimin yolunda, balalarım yolunda ölməyə mən hazıram. Çox sağ ol, çox sağ ol. Oradan da hamı belə düşünsəydi, bizim torpaqlarımız getməzdi. Bəlkə təxribat var, Yoldaş Əliyev, o təxribatı da bir-bir içimizdən çıxartmalıyıq. Torpaqları getməsində xəyanətkar hərəkətlər yiyən də, bəzən deyirlər, torpaqları satanlar da məlumdur. Siz bunu bilirsiniz ki? Bilirik. Elə Ağdamın özündə də belələr olub. O da var, o da var. Bilirsiniz. Şarla işarə verənlər də var. Bəli, bilirsiniz bunu. Bilirik onu. Bəli. Onun kalp özü boğmalıdır, Yoldaş Əliyev. Gərək boğaydı, ama, özü... ama təəssüf ki, indiyə qədər boğmadı. Təəssüf ki, indiyənəcəm, təxmar biz indiyənəcəm boğuşdur. Ama siz də günahkarsınız, biz başlıları meydana çıxartmamışsınız. Qorxmuşum. Ağzından qorxmuşsun. İndi sən ermənin qabağına getməkdən qorxmursan. Qorxmuram. Ama ondan qorxmuşsun. Ben özümün təxribatçımdan qorxmuşam. Nə üçün qorxmuşsun? Ona görə ki, başa düşməmişəm, kəntir belə olacaq. Onlar az olur, siz çox olmuşsunuz. Təxribatçılar az olur. Biz bir olmamışıq. Sağlam qüvvələr çox olur. Amma sağlam qüvvələr o təxribatçı qüvvələrin qarşısında dura bilməyiblər nədənsə. Bizdə biri olmayıbdır. Biri olmayıbdır deyənəcəm bizdə. Biz birləşməliyik indi.